Chicago'da əsas görməli yerlərlə bağlı real faktları görmək istəyirsiniz? Michigan gölünün sahilləri boyunca qurulan şəhər canlı sənət nümunələri, mədəniyyət məkanları, əla alış-veriş imkanları və möhtəşəm memarlığı ilə tanınan bir məkana çevrilib. Şəhərin incəsənət və memarlığı 20-ci əsrin dizayn əsasında qurulub. Memarlar Louis Sullivan, Frank Lloyd Wright, rəssamlar Picasso, Miro, Dubuff şəhəri gözəlləşdirən məşhur dizayn ustaları kimi tanınır. Chicago İncəsənət İnstitutu minlərlə dahi sənətkarlıq nümunələrini özündə cəmləşdirən dünya səviyyəli muzeydir. Onun kolleksiyasının tarixi, rəsm əsərləri, printlər, fotolar, heykəltaraşlıq və hətta memarlıq təsvirləri, tekstil və dekorativ sənət də daxil olmaqla min illər əvvələ aiddir. Şübhəsiz ki, bunlar gözlər üçün bir gözəllikdir. George Seurat'ın 1884-cü ilə aid La Grande Jatte-də bir bazar günortası, Renoir'ın 1879-cu ildə çəkdiyi Fernando Sirkin'də Akrobatlar və Claude Monet'in çox sayda rəsm əsərləri daxil olmaqla impresionist və post-impresionist əsərlər muzeydə sərgilənən məşhur rəsimlərdəndir. Şəhərdə möhtəşəm idman tədbirləri keçirilir. Amerika futbolunda Chicago Bears, beysbolda Chicago White Sox və Cubs kimi komandaları var. Basketbolda Chicago Bulls'u heç kəs unutmur. Millennium Parkı da bir çox yaradıcılıq tədbirlərinin keçirildiyi məkan olmaqla ziyarət üçün gözəl yerdir. Parkda açıq konsertlər üçün pavilyon, interaktiv fontan, üstəgəl böyük bağ və plaza yerləşir. Burada qalereyalar, butiklər və lüks mağazaların uzun-uzadı sıralarını görəcəksiniz. İnsanlar tez-tez Rigli binası, məşhur Tribune Tower və John Hancock mərkəzinə baş çəkirlər. 1916-cı ilə aid Navy Pier başqa bir məşhur turistik məkandır. Burada 50 hektara qədər bağ, atraksiyonlar, restoranlar, mağazalar, konsert məkanları, botanika bağları və parklar var. Orada nəhəng Ferris çarxı və karusel də var. 3D IMAX teatrı və klassik tamaşalar üçün Chicago Shakespeare teatrı da burada yerləşir. Pier ən çox görməli yerlərə təşkil olunan turları və ekskursiyaları ilə tanınır. Ziyarət vaxtı onlardan birinə mütləq baş çəkin və son olaraq öyrənmə məqsədli görməli yerlər. Bəzi təhsil xarakterli əyləncələr üçün Elm və Sənaye Muzeyinə və ya Təbiət Tarixi Muzeyinə baş çəkin. Burada siz mütləq öyrənməli faktlar və məlumatları kəşf eləyəcəksiniz.